21-ci əsr bir mənalı olaraq texnologiya əsridir. İstənilən sahəyə nüfuz edən texnoloji yeniliklər bütün dövlətlərin inkişaf səviyyəsini müəyyən edən əsas amilə çevrilib. Yaponiya, Amerika Birləşmiş Ştatları və Avropa ölkələri addım-addım texnologiya sferasında uğurlara imza ataraq dünyanın ən qabaqcıl ölkələrinə çevrilməyi bacardılar. Lakin Türkiyə texnologiya sahəsində zamana möhlət vermək niyyətində deyil. Son 20 ildə Türkiyə bu istiqamətdə inanılmaz nailiyyətlərə imza atıb. Elə bir vəziyyət yaranıb ki, dünya mediası Ankara'nın uğurlarını yaxından izləməyə başlayıb. The New Yorker Türkiyə istehsalı olan PUA'ların müharibələrin təbiətini dəyişməsi barədə geniş təhlil aparıb. Qərb bölgədəki hərbi balansın sürətlə dəyişməsi fikrindədir. Financial Times pilotsuz təyyarələri ilə Türkiyənin ABŞ, İsrail və Çinə rəqib olduğunu bildirib. Türkiyənin texnoloji gücünün hansı səviyyəyə çatması ilə bağlı elə bir faktdan danışmaq kifayət edir. Dünyada PUA'ların qazandığı ilk müharibə Türk ordusunun adına yazılıb. Bugün ən təkmil, müasir və uğurlu döyüşlər Baykar şirkətini istehsal etdiyi PUA'larla aparılır. Türkiyənin müdafiə və aerokosmik ixracatı son 10 ildə 4 dəfə artıb. Onun pilotsuz uçuş aparatları, dronları və digər məhsulları qlobal brendə çevrilib. Akıncı PUA'sının istehsalı ilə Türkiyə müasir PUA bazarında 3-cü ölkə oldu. Dünyada PUA sahəsində heç bir dövlət layihədən seriya istehsalına qədər olan uzun məsafəni belə qısa müddətdə qət etməyib. Bayraktar TB2 silahlı PUA'ları antiterror əməliyyatlarında xüsusilə Fərat qalxanı, Zeytun budağı, Pəncə, Kıran, Barış Pınarı əməliyyatlarında fəal istifadə edilib. Baykar isə zamanla yarışır. Bu şirkətin məhsulları gələcəyi hər gün bizə daha da yaxın edir. Yeni təqdim olunan Kamankeş səmada süzən smart qanadlı döyüş sursatı şirkətin ən son məhsullarındandır. Türkiyənin səsdən sürətli pilotsuz qırıcı təyyarəsi Qızıl Elmanın isə bir sıra göstəricisinə görə ABŞ-nin 5-ci nəsil F-35 qırıcısını üstələyəcəyi gözlənilir. Hələ bir neçə gün bundan öncə dünyada ilk dəfə olaraq dron və pilotsuz qırıcı avtonom şəkildə birgə uçuş həyata keçirib. Belə ki, Bayraktar Qızıl Elma və Bayraktar Akıncı paralel uçarkən onların hərəkəti uğurla əlaqələndirilib. Həmçinin bu il dünyanın ilk silahlı pilotsuz uçuş aparatları gəmisi, eyni zamanda da Türkiyənin ən böyük hərbi, çox məqsədli amfibiya hücum gəmisi olan TCG Anadolu Ölkə Donanmasının xidmətinə verilib. TOG isə Türkiyənin ilk yerli elektromobilidir. Avtomobillərin hazırlanması zamanı onların ətraf mühit üçün tam zərərsiz olmasına xüsusi diqqət yetirilib. 2030-cu ilədək bu avtomobildən 1 milyon tədarük etmək qarşıya qoyulan əsas məqsəddir. Unikal nəqliyyat vasitəsinin sayca ikincisi Prezident İlham Əliyevə təqdim edilib. Türkiyə isə səmanı da ram etməyə iddialıdır. Ankaranın ilk müşahidə peyki olan İMC, ABŞ-nin Kaliforniyadakı Vandenberg bazasından orbitə buraxılıb. Yüksək ayırdetmə qabiliyyətinə malik peyk təsvirlərinin istifadəsi sayəsində kəşfiyyat və döyüş nəzarəti tapşırıqlarının həlli imkanları artacaq. Bütün bu uğurları inkişaf etdirmək üçün Teknofest Aerokosmik və Texnologiya Festivalı mühüm rol oynayır. Dünya dövlətləri hərbi və texnoloji potensiallarını gücləndirmək üçün Türkiyə ilə birgə əməkdaşlıq etməyə can atırlar. Xüsusilə vurğulamaq labüddür ki, Türkiyədən kənarda ilk dəfə festivalın Azərbaycanda keçirilməsi dostluq, qardaşlıqdan əlavə ölkələrimizin strateji müttəfiqlik əlaqələrinin növbəti təzahürüdür.